biz milletimizden uzak kenar adamlara, adamların, millet düşmanlarının rehberliği altında olmaktan bıkmışız ve bunu istemiyoruz. Bunu açık şekilde beyan etmeliyiz. Ve her birimiz bunu tesis parti sədrləri yok. Bunu hansısa seçilmişler yok. Bütün millet bu fikirlə irəli qalxmalıdır, ayağa durmalıdır. Ermənilərin Azərbaycan xalqına verə bilmədiyi işkəncəni bu hakimiyyət xalqına qarşı edirsə, deməli o ermənilərdən daha çox bu xalqın əleyhinədir. Bu sözləri Azərbaycan Milli Demokrat Partiyasının sədri Qələndər Muxtarlı Kanal 13-ə müsahibəsi zamanı deyib. Partiya sədri hazırki iqtidarın cümhuriyyət dəyərlərinə düşmən mövqedə olduğunu deyib. Azərbaycan xalqı güclü və təhlükəsiz gələcək istəyirsə, respublika təməl prinsiplərini irəli aparmalıdır, deyə partiya sədri əlavə edib. Ermənin verə bilmədiyi işkəncəni Azərbaycandakı siyasi rejim bu millətinə verdirirsə, o deməli ermənidən daha çox qəddarcasına burada prosesləri idarə etmək istəyir, buradakı millətin əleyhinə getmək istəyir, cümhuriyyət dəyərlərini aşağılamaq istəyir. Biz cümhuriyyətlə qürur duymaq kimi bir halda deyilik. Və millətə bunu yaşatmırlar, əksinə. Ona görə də millət davamlı olaraq bax, bu savaşdan sonra bu cür suallara açıq aydın verməyə köklənibdir. Açıq aydın ortaya qoymağa köklənibdir ki, mən haqqımı istəyirəm. Mən belə yaşamaq qadir olan millət deyiləm. Baxmayaraq ki, Rusiya işğalı altında biz 5,5 milyondan artıq insan içkisinə məruz qalmışıq. Biz 1920-41-45-ci illər ərəfəsində 1 milyon insan itirmişik. Bu insanlar sıradan bir kətli, köylü deyildi. Bu millətin qaymaqlarıydı, ziyalılarıydı, fədakar oğullarıydı, hərbiçiləriydi, yetişdirdiyi 100 il böyük bir məşəqqətlər içərisində yetişdirdiyi bir toplum idi. Bunun hamısını ələkdən keçirdilər. O 48 bəndlik filtrasiyadan keçirdilər, məhv ediblər bu milləti. Onunla belə, görün biz hansı bir qüdrətli millətik ki, hələ 60-70-ci illərdə disidentlik hərəkatı aparmışıq, sonra milli azadlıq hərəkatı aparıb 88-90-cı illər ərəfəsində dünyanın millətinə çevrilə bilmişik. Amma bu hakimiyyətin nə o milli azadlıq hərəkatında olan hadisələrə, nə ondan sonra Elçi bəyin həyata keçirdiyi o cümhuriyyət dövründə, yəni bizim Elçi bəy dönəmini mən deyirəm əsasən, o ilkin demokratik hakimiyyət dövründə həyata keçirdiyi dövlətçiliyin qorunması ilə bağlı attığı addımlarda ki, o addımlar da çox ciddi, əhəmiyyətli bir addımlar idi. Azərbaycan dövlətinin təməl əsasları yarandı orada. Onlara qarşı düşmən münasibətdədirlər. Bunların özlərinin adıyla bağlı nələr varsa onların üstünə kökləniblər. Belə yaşamaq olmaz və belə irəliləmək olmaz. Bu millət üçün çox böyük bir fəlakətlərə gətirib çıxaracaqdır. Ona görə də bu hakimiyyət birinci dərəcəli məsələ kimi mütləq və mütləq parlamentin baş verən bütün hadisələr üzərində nəzarətini həyata keçirməli və respublika cümhuriyyət prinsipindən irəli gələn addımlar atmalıdır. Millətin iradəsindən formalaşan parlamenti ortaya gətirməlidir. Biz özümüzə layiq olan adamları orada görmək istəyirik. Biz millətimizdən uzaq, kənar adamlara, adamların, millət düşmənlərinin rəhbərliyi altında olmaqdan bıxmışıq və bunu istəmirik. Bunu açıq şəkildə bəyan etməliyik. Və hər birimiz bunu təkcə partiya sədrləri yox, bunu hansısa seçilmişlər yox. Bütün millət bu fikirlə irəli qalxmalıdır, ayağa durmalıdır. Çünki necə ki torpaqlarımızın işğalına səbəb olan amillər həmən diktatura rejimlərinin mövcudluğu olubdur. Rusiya imperiyasının buradakı siyasəti olubdur və onun nökərlərinin burada həyata keçirdiyi şərəfsizliklər olubdur ki, bu gündə bu millətin başına həmən addımlar atılmaqdadır. Deməli, bu təhlükələrdən xilas olmağın yolu ədalətə söykənən, türk əxlaqına söykənən, bayrağını sevən, millətini uca tutmağı bacaran, onun təhsilini, onun səhiyyəsini ayaqda tutmağı bacaran bir hakimiyyətin, bir rejimin, bir demokratiyanın, bir ədalətin pərvəriş tapmasına dəstək olmağından gedir. Onun üçün mübarizə aparmağından gedir. Biz bunlar üçün, bu dəyərlər üçün mübarizə aparmalıyıq. Ola bilməz ki, türk hərb sənəti, türk generalı, türk hərbi təlimi Azərbaycan üçün cəlb edici olsun, amma türk ədaləti cəlb edici olmasın, türk vəkilinin səlahiyyətləri Azərbaycan vəkili ilə paralel uyğun olmasın, türk siyasi sistemi uyğun olmasın, türk seçki sistemi uyğun olmasın, bunlar cəlb edici olmasın, türk iqtisadi azadlıqları olmasın. Biz, bizim üçün ən doğru, ən layiq model bugün Türk Cumhuriyeti'nin mövcud olduğu modeldir. Biz düzdür, bizim qurucu babalarımız hətta ondan da çox-çox irəli gedən modellər qurmuşdur. Çünki eyni millətik biz, təbii ki, və onun oradakı prinsiplərin bir neçəsi
Türkiye Cumhuriyeti'nin quruculuğu dövründə Respublikanın ilk addımlarında Azərbaycan hökumətində iştirak etmiş, Azərbaycan Xalq Cumhuriyeti dövlətində təmsil olunan nazirlər, bakanlar Türkiyədə də xidmət göstərdilər, Türkiyədə də kifayət qədər dəstək oldular, Türkiyə dövlətinin quruculuq prosesinə cəlb olundular, iştirak elədilər. Mən yəni bunların hamısını qeyd eləməklə məqsədim ondan ibarətdir ki, Azərbaycan xalqı özünün gələcəyini normal və təhlükəsiz təmin etmək istəyirsə, bunu təkcə Türkiyə dövlətinin güclü dövlət və Azərbaycanın arxasında durmasına inanıb dayanmamalıdır. Ona onunla qalmamalıdır. Azərbaycan cəlbedici bir dövlət kimi regionun və həm cənubdakı qardaşlarımızın bizlə birləşmək istəyən, bizlə bir olmaq istəyən və potensialımızın bir araya gəlməsinə səbəb olan işğal altında olmuş ərazilərimizin aqibəti ilə bağlı məsələlər, Dərbəndin, Borçalının, yəni paramparça olunmuş bu vətənin birləşməsi üçün də yeganə bizim yolumuz Respublikanın təməl prinsiplərini irəli aparmaq, onu həqiqətən Respublika adında o qanuna uyğunluğunda nələr varsa onu uyğunlaşdırmaqdan keçir. Normal sivil dövlət qurmaqdan keçir. Bizdə bu dövlət yoxdur və Rus başları buradan süpürüm atmağımızdan keçir. Biz bunu həyata keçirməsə bizim perspektivdə olduqca ondan da bax bugün yaşadıqlarımızdan daha məşəqqətli bir şəraitlə üzbəüz qalacağımız kəsindir və qaçılmazdır. Təşəkkür.